İşçi Masası Həmkarlar İttifaqının idarə heyətinin üzvü olan Ayxan İsrafilov 3 il azadlıqdan məhrum edildi. Aprelin 2-sində Bakı Ağır Cinayətlər Məhkəməsində ona hökm oxundu. Ayxan İsrafilov Cinayət Məcəlləsinin narkotik vasitələri yayma və saxlama maddəsi ilə təqsirləndirilir. Özü məhkəmədəki çıxışında narkotiklə bağlı ifadəsini işgəncə altında verdiyini bildirib. O, ittihamları qəbul etmir. Həbsini işçi haqlarının müdafiəsi üçün gördüyü işlərlə əlaqələndirir. Hökm əsaslıdır. Ayxan heç bir cinayət əməlində əməlini törətməyib. Ümumiyyətlə, bu ittiham əsaslıdır. Ayxan qeyd elədi ki, ümumiyyətlə, o narkotiklə bu vaxta kimi heç bir əlaqəsi olmayıb və yolda da görədisə, onu heç yəni, bilməz ki, o narkotikdir və elə bilər ki, zibildir. Və dedi ki, mən kinolarda, filmlərdə görmüşəm və bu bağlama şəklində heç ağlama da gəlməzdi ki, narkotik bu formada olur. Həmçinin məhkəmədə bildirilib ki, Ayxan İsrafilovun qanında heç bir narkotik maddə aşkar olunmayıb. İşçi Masası Həmkarlar İttifaqları Konfederasiyasının üzvü Elvin Mustafayev də eyni ittihamla həbs edilib. İttifaqın sədri Afiyyətdin Məmmədov da hazırda həbsdədir. Fəallar kuryerlərin hüquqlarını tələb etmək üçün bir neçə dəfə aksiya keçirib. Onlar həbslərdən öncə sonuncu dəfə ötən il avqustun 1-də etiraz aksiyası keçirərək kuryerlərin mopedlərinin cərimə meydançasına aparılmasına etiraz ediblər.